Hop, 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 hop! Şiri! Şiri! Yürüş, yürüş Şahin! Tami! Sen de mi? Sağda oynadı! Kiye vur? Teymur Aliyev vurdu. Kaç zaman? Matematik. 1-2. Kaç abi ya? Ne oldu? Sen de patladın be. Sen sonra tekrar döndün. Sen. Sinma. 2-2. Güzel, güzel. Girme de ortaya. Gidiş! Oğlum hayranlıyım.
Bu günləri Keçli komandasını qəbul edirdik. Belə deyək, bizdə zədəli oyunçular vardı. Ona baxmayaraq yenə də heyəti komplektləşdirə bildik. Biz özümüz ikinci yerdə gedirik, harcısa mükafatçılar sırasındayıq. Keçli komandası da çox gözəl komandadır. Onlar da mükafatçılar sırasındadır. Ona baxmayaraq yenə də bugün qalib gəldik. Yəni, əzmlə çıxmışdıq ki, ancaq hər oyunda bizim qarşımıza məqsəd qoyub ki, udmaq və yaxşı futbol oynamaq, oyun sərgiləmək. Buna da yavaş-yavaş biz nail oluruq. İnşallah birinci devrə qutarıb, ikinci devrənin bir üç oyununu oynayandan sonra istirahat olacaq. Ondan sonra zbor keçəcək, yəni təlim-məşq toplanışı olacaq. Ondan sonra daha da komplektləşdirəcəyik. Harada çatışmayan cəhətlərimiz varsa, yəni var bəzi yerlərdə çatışmayan cəhətlər var, onların üstündə işləyəcəyik, onları hazırlayacaq. İnşallah məqsədimiz odur ki, çempion olaq. Allahın köməyinə. Bugünkü görüşdə Keçli komandasına qarşılaşırdıq. Keçli komandası hamı mənimdir ki, çox yaxşı rəqibdir. Güclü pas oynayır, yaxşı oynayırlar. Amma Fərux müəllimin tapşırıqlarını düzgün yetirdiyimiz üçün bu oyunda 1-0 qalib gəldik. Şükürlər olsun Allaha. Gələn görüşlərdəki qarşıda çətin oynamamız var. Qəbələ ilə Qəbələdə, Neftçisindən Seymi Polyasındadır. İnşallah o görüşlərdə səylə çalışacaq məşqlərdə. Çalışacaq ki, bütün oyunlarda 3 xal qazanmaq. İlk öncə bunu deyim ki, Keçli komandası bildiyiniz kimi də güclü rəqibdir. Yəni ilk oyunda baxmayaraq ki, 5-1 hesabı ilə qalib gəldi, amma yəni top saxlaya bilən komandadır. Yəni belə necə deyim, oyunu öz üzərinə ala bilən komandada hər şey edə bilər. Fərux müəllim rəhbərliyi altında çox şükür Allah verdiyi tapşırıqları qaydasında yerinə yetirdik və bu gün də qalib gəldik. Sonra sual yalnız. İstəyirəm mövsümlə bağlı belə deyim də, qabaqda çətin rəqiblərimiz var. Qəbələ olsun, Ziro olsun, çox Neftçini utduq, bərabər qaldıq. Yəni belə deyim, qabaqda inşallah bütün rəqiblərimizdən oynayacaq. Fərux müəllim məşqlərə ciddi yanaşsa, Fərux müəllim dediklərini yerinə yetirsə inşallah. Mənim oyuna təəssüratlarım odur ki, ilk dövrədə 5-1 hesabı ilə qalib gəlmişdik Keçliyə. İkinci dövrə çətin oldu, 1-0 öz meydanımızda. Bu da onu irəli gətirir ki, oyun oynadıqca praktika artır, təcrübə artır, bu ondan irəli gəlir. Mən komandamla danışmaq istəyirəm ki, komandamız çox əla səviyyədədir. Çempionluğa oynayırıq biz, bizim amma qarşıda güclü rəqiblərimiz var. Qəbələdir, Zirədir, Neftçi İseyimlə də oyun var bundan sonra. O da çətin oyun olacaq. Çünki səfərdə oynayırıq. Oranın havası biraz oyunu fərqlidir, oyunu çətinləşdirir. Mən inanıram ki, bunun hər şeyin üstəsindən gələcək və çempion olacaq. Əli, bugün siz dediyiniz kimi çox çətin oyun idi. Və mən bugün çox pis zədə ilə oynayırdım. Buna baxmayaraq, bizim komanda əla çıxış elədi və mən çox sevindim ki, bugün qol vurdum və mənim qolum sayəsində bizim komanda 3 xal qazandı və çempionluğa bir az da yaxınlaşmaq olsun və heç nə. Milli yığma komanda ilə bağlı nə deyə bilərsən? Bugün ki, izləyirdilər milli komanda məşqçiləri sizi. Doğrudur, indi millinin baş məşqçisi dəyişildi. Onun əvəzinə yaxşı bir müəllim gəldi, bizə tanış bir müəllim gəldi və inanıram ki, biz milliyə doğru gedəcəyik. İşə.